Salam, hər vaxtınız xeyir olsun dostlar. Mənim indi çıxış eləyəcəyim bu mövzu prezident aparatında bütün siyasi sifarişlərin, mülkü sifarişlərin arxasında dayanan Fuad Ələsgərov haqqında olacaq. Hal-hazırda Facebook'da Fuad Ələsgərovun yazısı ilə, çıxışı ilə əlaqədar çox paylaşımlar edirlər dostlar. Fuad Ələsgərov bildirib ki, hamı məhkəmələrin nə dərəcədə dəyişdiyini hiss eləyəcək. Hansı ki elə bu saxta məhkəmə qərarlarının bütün bunların başında birbaşa İlham Əliyev olmaqla Fuad Ələsgərov, Ramiz Mehdiyev və digər yuxarı ranglı məmurlar dayanır. Arif Paşayev, Mehriban Əliyeva və s. Məhkəmələr bu günləri hamımıza aiddir ki, hər bir Azərbaycanlıya aiddir ki, konkret olaraq alver predmetidir, bazardır. Kimin pulu var, pulunu ödəyəcək, məhkəmənin it payı kimi payını atacaq ağzına və məhkəmələr həmin qərarı, kim pulu çox, aksiyondur yəni. Kim pulu çox versə, məhkəmə həmin qərarı pulu verənin xeyrinə çıxardacaq. Mən indi məhkəmələr haqqında şəxsən özümün yaşadığım və öz başıma gələn hadisələri sizə deyəcəm. Yəni, görün ki, məhkəmələr nə vəziyyətdədir və Fuad Ələsgərov utanmazcasına, hayasızcasına çıxıb deyir ki, məhkəmələr dəyişiləcək, bunu hamı hiss eləyəcək. Bunun kimi hiss eləyəcək? Artıq imkanı olan da, olmayan da, hamısının nəyi var əlindən almışsa, heç kimdə heç nə qalmayıb. Siz kimə nəyi sübut eləmək istəyirsiniz? Deməli, dostlar, hamımızın bildiyimiz kimi, mən ilin iş adamı Hacı İbrahim Nehrəmlidən 2012-ci ildə 355 min manat pul ödəyərək əlimdə kassa mədaxil çekim var, maliyyə arayışım var, mənzil almışam. İki mənzil almışam. Və bu iki mənzilin birini mənim icazəm və iştirakım olmadan Hacı İbrahim Nehrəmli və öz şöbə müdürü Kürt Zülü ilə birlikdə digər başqa bir insana satıblar dublikat olaraq və mən bunu bildikdən sonra vəkillə başladım polis orqanlarına, prokurorluq orqanlarına şikayət eləməyə. Şikayət eləyirəm, mən bir uzdan şikayət eləyirəm ki, burada haqsızlıq olub, mənim əmlakım zorla əlimdən alınıb, hələ qorxu ilə əlimdən alınıb, dəfələrlə Hacı İbrahimin, dırnaqarası Hacı İbrahimin axranası, Naxçıvanlı mənə zəng eləyərək telefonuma ay səni öldürərik, ayaqlarını qırarıq, nə bilim nə, Naxçıvan ləhcəsi ilə danışdı, nə nədir, hədə qorxu, xeyri olmadı. Yəni, mən haqqımı bərpa eləmək üçün mübarizəmdə davam elədim. Və mən bir tərəfdən baş prokuror Zakir Qarolova, korrupsiya generalı Kamran Əliyevə müraciətlər etdiyim zamanda Hacı İbrahim Nehrəmlinin birbaşa krişası olan Arif Paşayev və onun ətrafı Hacı İbrahimi başa saldılar ki, bu prokurorluqdan, polisdən, şikayətdən əl çəkmir. Sən bunu ver məhkəməyə, məhkəmə predmeti olsun. Və belə də eləyiblər. Mən bir tərəfdən şikayət edirəm, bir də görürəm məhkəmədən mənə qərar gəlib ki, hansı ki, baxın, bu Nəsimi rayon məhkəməsidir. Nəsimi rayon məhkəməsinin qərarı gəlir mənə. Mənim xəbərim olmadan, hansı ki, güyə, bunlar məni məhkəməyə dəvət ediblər, Nəsimi rayon məhkəməsinə. Özlə, həmin hakim, Nəsimi rayon məhkəməsinin hakimi Səyyad Qafari, güyə mənə iki dəfə məktub göndərib ki, sən məhkəməyə dəvət olunursan və gəlmədiyimə görə məhkəməni bir tərəfli keçirdib, mənim iştirakim belə olmadan mənə məxsus olan evləri ləğv ediblər. Və bir daha göstərirəm, Səyyad Qafari, Nəsimi rayon məhkəməsinin hakimi. Və mən bundan çox qəzəbləndim və vəkillə məcburiyyət qarşısında qalıb. Prokurorluğa artıq şikayət edirəm Zakir Qarolov Dusioğluna. Oradan mənə cavab gəlir ki, biz artıq bir şey eləyə bilmərik, bu məhkəmə predmetinə keçib, artıq iş məhkəmədədir, prokurorluq burada acizdir. Yəni, bunların vəziyyətdən çıxış yolu budur. Prokurorluq vəziyyət acizdir, iş məhkəmədədir.
Və mən məcburiyyət qarşısında qalıb vəkillə apellyasiya məhkəməsində şikayət verdim. Və 100% əminəm ki, əlimdə maliyyə araşım var, qəbizlərim var ki, hansı ki, nəqd şəkildə pul ödəmişəm. Və mənim Nəsimi rayon məhkəməsindən apellyasiya məhkəməsində şikayətim oldu. Apellyasiya məhkəməsində şikayətim oldu. Apellyasiya məhkəməsinin hakimi Allahdan qorxmayan, adını qadın qoyub, valideyn qoyan Xuraman Məhərrəmli apellyasiya məhkəməsinin hakimi idi. Deməli, biz apellyasiya məhkəməsində getdik. Ən gülməlisi də budur ki, mən ora öz vəkilimlə getdim və apellyasiya məhkəməsində Hacı İbrahim Nehrəminin vəkili yox, sadəcə bir nümayəndəsi gəlmişdi, ofisindən bir işçisi gəlmişdi. Heç nədən də xəbəri yox, məhkəmədən xəbəri yox, nə olub, nə olmayıb, ondan da heç bir xəbəri yox. Yəni, konkret olaraq sifariş verilib, bir nəfər olmalıdır orada. Ona görə də bir nəfər gəlib oturub orada nümayəndədir, vəkil deyil. Xuraman Məhərrəmli sənədlərlə tanış olduqdan sonra, birinci məhkəmə prosesidir. Sənədlərlə tanış olduqdan sonra əks tərəfin Hacı İbrahimin nümayəndəsinə deyir ki, vətəndaş Elşad Məmmədovun əlində maliyyə arayışı var, müqaviləsi var, kassa mədaxil çeki var. Yəni, adam pul verib ev alıb. Siz, yəni, bunu necə bu insanın əlindən ala bilərsiniz? İnsan haqlıdır. Onun nümayəndəsi bir kəlmə demir, deyir ki, yox, bəs bilirsiniz, bu bizə iş görməlidir nə? Və hakim Xuraman Məhərrəmova deyir ki, iş görməlidir. Harcısa bir sənəd var ki, yəni bu sənədə bu imza atıb ki, sizə iş görməlidir. İmzası var, deyir, yox. Deyir, onda bu, ən maraqlısı da budur ki, deyir, onda bu, deyir, bazarda 1 kilogram hakim deyir, ha bunu. Ali məhkəmənin hakimi Xuraman Məhərrəmova deyir. Deyir ki, apellyasiya məhkəməsinin. Deyir, bu sizə bazarda 1 kilogram alma alveri deyir. İnsan, vətəndaş pul verib ev alıb. Siz bu evi bunun əlindən ala bilməzsiniz. Məhkəməmiz budur. Bu 1 kilogram alma deyil ki, siz bunun əlindən alasınız. Bunu hakim deyir. Və ikinci baxışda mən ümid elədim ki, ikinci baxışda iş mənim xeyrimə olacaq. Yəni, hakim bunu deyirsə, mənim tərəfdədir. Yəni, bilir ki, sənədlər, qanun məni xeyrimi tələb eləyir. Və ikinci məhkəmədə Hacı İbrahim və ona birbaşa dədəlik eləyən, kırışalıq eləyən Arif Paşayev və Ali Məhkəməni zəlil gününə qoymuş Ramiz Rızayev, Nehrəmli, necə tapşırıq verirlərsə, biz yenidən məhkəməyə gəlirik, Xuraman Məhərrəmli, apellyasiya məhkəməsinin hakimi, hansı ki deyir ki, bu vətəndaş haqlıdır, əlində qanunun sənədləri var, bu 1 kilogram alma alveri deyil. Bu sözü deyən hakim hayasızcasına Allahdan qorxmadan, Allah onun bəlasını versin, qorxmadan götürür qərar çıxardır ki, Nəsimi rayon məhkəməsinin hakimi Səyyəd Qafarinin çıxartdığı qərar qüvvədə qalsın, ev mənim əlimdən alsın. Və mən orada dözməyib məhkəmədə ayağa qalxdım, dedim Allah sizin bəlavızı versin, siz hamınız Allahdan qorxmursunuz, şərəfsiz şeytandan qorxursunuz, Hacı İbrahimdən qorxursunuz, əmil qullarısınız. Və belə polislər bizi məhkəmədən çıxartdılar, bu da mənim apellyasiya məhkəməsində uduzmağıma səbəb oldu. Sonra biz vəkilimlə şikayət verdik Ali Məhkəməyə. Baxın, Ali Məhkəməyə şikayət verdik. Ali Məhkəmənin də hakimi Qəhrəman Allahverdiyev, alverçi, şərəfsiz. Qəhrəman Allahverdiyev. Deməli, biz Ali Məhkəmənin zalına daxil olduq. Qəhrəman Allahverdiyev yanında da özü kimi şərəfsiz hakimlər oturmuşdu. Və orada da birbaşa yenə də sifariş yerinə yetirilərək, çox uzun uzadı deməyim, bütün mənim qanunun sənədlərimə, maliyyə arayışıma, kassa mədaxil çeklərimə baxmayaraq, bütün sənədlər Hacı İbrahim Nehrəmlinin xeyrinə həll olundu. Və bir daha da orada Ali Məhkəmənin plenumunda qalxıb ayağa dedim ki, Allah sizin bəlavuzu versin, Allahdan qorxun, Allah bunu sizin övladlarınızın başına gətirsin. Heç bir hakim bir söz demədi, oradan çıxdıq. Və ən maraqlısı, ən sonuna gəlib çıxıram. Deməli, bu boyda haqsızlıqdan sonra mənim əsəblərim tab gətirmədi. Mən məcbur oldum, etiraz aksiyası olaraq öz ağzımı tikdim. 8 dənə tikiş vurdum ağzıma. Və 800 gün ağzı tikili vəziyyətdə qaldım.
800 gün ağzı tikili vəziyyətdə qaldım. Ondan sonra baş prokuror Dusoğlu Zakir Qaralov məni qəbul elədi. Şəxsən etiraz aksiyasından sonra ki, bəs səni baş prokuror gözləyir. Və məni baş prokuror qəbul etdikdən sonra şəxsən 2 dəfə məni qəbul edib baş prokuror və məni inandırdı ki, mən səni tapşırıram Ali Məhkəmənin sədri, Ali Məhkəmədə Şəlalə xanım var, Şəlalə xanıma. Sən get Şəlalə xanımın yanına, Ali Məhkəmənin plenumunda şəxsən Ramiz Rzaya baxacaq, Ali Məhkəmənin sədri və bu qərar sənin xeyrin olacaq. Və mən iki vəkillə Ali Məhkəmənin plenumuna getdim. Və zala girdim, böyük bir lojadır. 30 dənə hakim oturub, başda oturub Ramiz Rzayev, böyük bir stadion kimi yerdir. Aşağıda 12 dənə mülki geyimdə insanlar oturub, biri MTN-dir, biri polisdir, biri nə bilim nədir, hamısı şərəfsizdir bir sözlə. Oturublar ora. Və biz girdik ora, mənim şəxsən baş prokuror Zakir Qaralov tapşırdığına görə mən deyirdim ki, da burada qərar mənim xeyrimə çıxacaq. Və o həmin o 30 nəfərin içərisindən bir nəfər mənim işimin baxan adam, hansı ki, o da sifariş yerinə yetirdi. Zalda danışarkən mən hiss elədim ki, artıq bu da işi Hacı İbrahim Nehrəminin tərəfinə aparır, sürüklüyür və mən ayağa qalxıb dedim, Allah sizin bəlavuzu versin. Şəxsən Ramiz Rzayevə, zalın içərisində. Vəkillər əlimdən tutdu ki, nə edirsən, səni tutacaqlar. Çox məsafə çox uzaqdır, amma ona baxmayaraq yenə dedim, Allahdan qorxum, şərəfsiz olmayayım. Məni 3 övladımdan küçələrdə qoyub bu şərəfsiz Hacı İbrahim. Nə isə Ramiz Rzayev Nehrəmli, birbaşa o da Hacı İbrahimə kırışalıq eləyir, eyni kənddəndirlər. İlk məhəbbəti eşşək olan Hacı İbrahimlə bir yerdə böyüyüblər. Bəlkə elə onun da ilk məhəbbəti eşşəkdir. Sasqanı qabığı ilə yiyir. Ramiz Rzayev hansı ki, əvvəllər Nehrəmdə sahə müvəkkili Uçaskov işləyib, indi gəlib Azərbaycanın Ali Məhkəməsinin sədridir. Bazara çevirib bütün məhkəmələri, həmin o şərəfsiz Ramiz Rzayev taxtasını vuraraq, polis deyərək, polislər gəlib məni Ali Məhkəmənin binasından çıxartdılar. Amma bir tərəfə də baxıram ki, şükürlər olsun ki, məni həbs eləmədilər. Yəni, bunlardan nə şərəfsizlik demək, nə şərəfsizlik desəz, gözləmək olar. Yəni, bu da Ali Məhkəmənin, Ramiz Rzayevin verdiyi qərar. İndi mən bütün bu məhkəmə qərarlarını, İnsanlar Azərbaycandan gələndə özləri ilə oradan Azərbaycan sovqatı gətirir. Baxın, bu məktublar, bunlar hamısı şərəfsiz Fuad Ələtkarov. Sənə yazılıb. Ölkədən xəbəri olmayan İlham Əliyev sənə yazılıb. Baş prokuror Dusoğlu sənə yazılıb. Bu məktublar mindən çox məktubdur. Yəni bu məktubların hamısı cavabsız qalıb. Araşdırılıb sizə məlumat veriləcək. İndi Azərbaycanda yaşayan həmvətənlərimə deyirəm ki, kim ki şikayət eləyir, məktub yazır, heç kim məktub yazmasın. Bunun özü də bir ticarət predmetidir. Azərpoçta xeyir verirsiniz. Mən hardasa yalan olmasın bir 3000-4000 manata yaxın bax bu sifarişli məktublara pulum çıxıb. Və Azərbaycandan özümlə birlikdə gətirdiyim hansı ki bu Əli Həsənov mətbuatın başına kül qoyub, yaman günə qoyub, mirfaşələri qadı çıxardıb ekrana. Baxın, budur. Mətbuatda gedən bir dənə yazılara reaksiya olmadı. Çünki ölkədə məhkəmə sistemi sıfırdır. Fuad Ələsgərov, sən boş-boş danışma, biz göbələyi döyürük, torpağın altından çıxmamışıq, hər şeyi bilirik. Azərbaycanda nə olur, nə olmur. Bu yaxınlarda Tbilisi prospektdə Mehriban xanım Əliyevanın qəbuluna gedənləri gördünüz də. İlham Əliyev, kimə gəlirsən? Gedirsən rayonlarında örgədilmiş insanların qabağına keçirsən, əlindən tutursan, nə bilim, Mehriban Əliyeva çıxır şəhərdə yaşlı arvadın qabağında diz çökür. Ora çıxma, İlham Əliyev. Prezident aparatının qabağına bax, bəs pəncərəm var, prezident aparatında oturduğun yer. Hansı ki, həmin o prezident aparatının qarşısında mən 3 övladımdan yorğan döşək gətirib qoydum ki, burada yaşayacam. Şərəfsiz polislər, hansı ki, indi Qüdrət Həsənquliyev deyir ki, polislərin maaşını qaldırmaq lazımdır.
O 300 manata, 500 manata görə anasını, bacısını, millətini satan polislər 3 körpə övladımın yanında məni döyərək maşına basıb apardılar 9-cu polis bölməsinə. Lazım deyil rayonlara getmək. Pəncər önündən bax İlham Əliyev, pəncər önündən, prezident aparatından bax belə, ora gözdən əlillər də gəlir, ora MTK-lar tərəfindən aldadılanlar da gəlir, ora övladları killerlər, MTK killerləri tərəfindən Gəncə hadisəsində öldürülənlər də gəlir, ora haqsız yerə tutulub, əmlakı əlindən alınıb, özləri şəhərlərin türmüyə salınanlar da gəlir, ora pensiyasını ala bilməyənlər də gəlir, ora uşaq pulunu ala bilməyənlər də gəlir. Bir sözlə, hamı oradadır, amma sən orada yoxsan İlham Əliyev. Sən elə oturdurlar səni kukla kimi maşında, sürürlər maşını, gedirsən, çatırsan pambıqlığa, pambıq yolunun arasında asfalt çəkiblər. Sən də o pambıqlığın arasında asfaltla gedirsən, deyirsən ki, nə gözəldir, pambıqlığa kimi asfaltda gəzirsən. Sənin millətdən xəbərin yoxdur. Birbaşa, bir daha deyirəm buradan, Fuad Ələsgərov, nağıl danışma. Vaxt gələcək, bütün etdiyiniz cinayətlərə görə, milləti bu günə saldığınıza görə hamınız cavab verəcəksiniz. Arif Paşayev, sən o krişalıq elədiyin alkoqolik, kanyak vuran, şəhidlərimizə hörmətsizlik eləyən, banklara 850 milyon, mənə 355 min manat pul atan o şərəfsiz Hacı İbrahimə krişalığından əl çək. Səni rəzil eləyəcəm. Yəni, bugünkü çıxışım da sırf məhkəmələrə aid idi. Yəqin ki, bildiniz ki, məhkəmələr konkret olaraq nə vəziyyətdədir, mən bunu Fuad Ələsgərov kimi, nağıl kimi yox, öz başıma gələnləri danışdım. Hamınıza təşəkkür edirəm, imkan daxilində paylaşın dostlar. Azərbaycanı bir qrup dələduz, şərəfsiz, harın, məmur, deputat, 125 dənə qoyun deputat, hamısı sualı bağzına oturublar, milləti zəlil gününə qoyublar. Nə bilim, bu qədər. Sağ olun dostlar.